Qusar rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində baş verən oğurluq hadisələrinə qarşı silsilə əməliyyat axtarış tədbirləri keçiriblər. Daxil olmuş müraciətlə əlaqədar polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq hadisəsini törətməkdə şübhəli bilinən rayonun Quxuroba kənd sakini Nürməd Əskərov saxlanılıb. Araşdırmalar zamanı həmin şəxsin rayon ərazisində olan meyvə bağından ümumi dəyəri 30 min manat olan su borularını oğurlaması müəyyən edilib. Polis əməkdaşları tərəfindən keçirilən digər əməliyyat axtarış tədbirləri zamanı rayon sakinləri Edik Vəzirov və Ayaz Zərbəliyev saxlanılıblar. Həmin şəxslərin bağ masivindən ümumi dəyəri 1800 manatdan çox olan bir ədəd işıq generatoru və bir ədəd 2 ton tutumlu plastik su çəni oğurlamaları müəyyən edilib. Faktlarla bağlı Qusar rayon polis şöbəsində cinayət işi başlanılıb. Emin Kərimov, Səs TV, Qusar.